Gürcüstanda oktyabrda keçiriləcək parlament seçkiləri yaxınlaşdıqca ölkədə siyasi vəziyyət gərginləşir. Belə ki, hakimiyyətin qəbul etdiyi mübahisəli xarici agentlər haqqında qanundan sonra 100-dən çox qeyri-hökumət təşkilatı Konstitusiya Məhkəməsinə müraciət edib. Gürcü politoloqlar mövcud vəziyyətdən narahatdılar. Ölkədə olduqca gərgin seçkilər keçəcək. Hakimiyyətin xarici agentlər haqqında qanun layihəsini qəbul etməsindən sonra siyasi vəziyyət də gərgin olaraq qalmaqdadır. Bugün 100-dən artıq qeyri-hökumət təşkilatı bu qanunu Konstitusiya Məhkəməsinə şikayət edib. Faktiki olaraq bu qanun ölkədə söz azadlığını məhdudlaşdırıb. Gürcüstan qərbdən olan bütün tərəfdaşlarını da itirib. Digər tərəfdən müxalifət arasında da birlik yaranmadı. Belə ki, bir neçə müxalifət partiyaları ayrı-ayrılıqda birləşiblər. Seçkilərin nəticələri Gürcüstanın gələcək istiqamətini bəlli edəcək. Hər şey Gürcüstan xalqının seçiminə bağlıdır. Politoloq Levan Keradze isə sentyabrın 1-də Azərbaycanda keçirilən parlament seçkilərinə diqqət çəkərək, seçkinin qanun çərçivəsində keçirilməsinin regional əhəmiyyətindən danışıb. İlk növbədə seçkilərin qanun çərçivəsində və dinç qaydada keçirilməsi mütləqdir. Azərbaycanda sentyabrın 1-də keçirilən parlament seçkiləri ən yüksək səviyyədə sabitlik pozulmadan, qanun pozuntularına yol verilmədən baş tutdu. Bu isə bölgəmizin inkişafına, sabitliyin qorunub saxlanmasına öz töhfəsini verəcək. Mən Azərbaycan xalqını təbrik edirəm. Ümid edirəm ki, Gürcüstanda da oktyabr ayında baş tutacaq seçkilər Azərbaycanda olduğu kimi uğurla yekunlaşar. Qeyd eləyək ki, Gürcüstanda parlament seçkiləri oktyabrın 26-sında keçiriləcək.